Bugün hər yerdə Xurşidbanu Natəvanın şəhərimizdəki heykəlinin götürüləcəyi ilə bağlı əsassız məlumatlar yayılıb. RTV xəbər verir ki, bu sözləri Azərtacın sualına cavabında Evian Leban şəhər meriyasının attraktivliyi üzrə direktor müavini Kristel Olker bildirib. O həmçinin Xurşidbanu Natəvanın heykəlinin vandalizm aktına məruz qalmasından da danışıb. Heykəlin burnunun sındırıldığını, həmçinin üzərinə qırmızı maye töküldüyünü qeyd edən mer, şəhərin təmizliyinə məsul xidmətlərin onu qorumaq üçün heykəli bürdüyünü açıqlayıb. Stat, bizim bu heykəli oradan götürmək, ondan qurtulmaq kimi niyyətimiz yoxdur. Bu məsələ heç bir vaxt müzakirə mövzusu olmayıb. Statın sonu. Bu məsələ ilə əlaqədar tədqiqat işinin aparılması ilə bağlı sualı cavablandıran mer, bunun onun səlahiyyətləri çərçivəsində olmadığını bildirib.